Hər gününüz aydın olsun, dəyərli izləyicilər. Topçunun daha bir sayı ixtiyarınızdadır. Bələdçiniz mənəm, Nihat Ağasoy. Həmişək kimi yenə də futboldan danışacaq. Bugün futboldan tanışmaq üçün Azərbaycan futbolunda xüsus təqdimata ehtiyacı olmayan bir qonaq dəvət etmişik ki, Mahmud Qurbanov bizimlədir. Mahmud Qurbanovun təbii ki, bayaq dediyim kimi, Azərbaycan futbolunda xüsus təqdimata ehtiyacı yoxdur. Yəni, Azərbaycan futbolu ilə maraqlanan hər kəs Mahmud Qurbanovun kim olduğun, harada oynadığın, haralarda işlədiyin və hal-hazırda da harada çalışdığını bilir. Millidə ümumi vəziyyət necədir, Mahmud? Millidə Almaniya oyunu öncəsi yaxşılıqdır. Əhval ruhiyyə yaxşıdır. Bildiyiniz kimi, bu yaxınlarda bizim Qatarla səfərdə yoldaş görüşümüz oldu. Qalib gəldik. Bu il birinci təlim məşq toplanışı deyərdim. Birinci səfərdə yığılırdıq və birinci oyunumuz idi Qətərlə Almaniya öncəsi və biz də bundan istifadə eləməyə çalışdıq. Həm istifadə elədi, həm bəzi futbolçuları yoxladıq. Həm də ki, nəticə baxımından qələbə qazandıq. Bu da Almaniya oyunu öncəsi futbolçularda ruh yüksəkliyini daha da artırmış oldu. Amma niyə məhz Qətər? Yəni ki, Qətər seçimin nə ilə izah edə bilər? Çünki bu il bizim UEFA-nın, FIFA-nın yoldaşlıq oyunlar pəncərəsi deyirlər. Belə bir vaxtı yox idi. Və Qətər də bizdən yoldaşlıq görüşü oynamağa dəvət göndərdi. Düzdür, bu FIFA-nın məlum olan gününə hesab olunmurdu. Yəni, reytingə getməyən bir oyun idi. Amma biz də istifadə elədik ki, bu birinci səfər yığışaq, oynayaq. Bu səfər yığmaya Respublika çempionatında oynayan futbolçular dəvət alındı. Legioner oyuncularımız bu oyuna dəvət almamışdı. Yalnız Premier Liqada? Həm Premier Liqada oynayan futbolçularımız, həm futbolçuları bir yerə yığmaq, həm də ki, təzə yeni futbolçular cəlb eləmək və onlara baxmaq həm məşqdə, həm oyunlarda. Onların da yığmada, belə deyək, apavanı duymaları baxımından düşünürəm ki, futbolçular üçün bu da bir yaxşı bir oyun oldu. Özlərini göstərmək baxımından. Ona görə İki debütantımız meydana çıxdı həmin oyunda. Telnur Mütəllimov və Qarabağın gənc forvardı. Mədətov, Mahir Mədətov. Bu futbolçular nə dərəcədə özlərini göstərə bilirlər? Yəni, debüt oyunu üçün onların sərgilədiyi oyunu qənaət bəxş hesab edə bilərmi? Mən Mahir Mədətov əvvəllər də yığmaya dəvət alınmışdı, təlim məşq toplanışında olmuşdu. Amma Telnur ilk dəfə idi yığmaya dəvət alınırdı. Və buna baxmayaraq, baş məhçi Prasiniçki ona şans da verdi ki, meydanda olsun. Əsas heyətdə meydana çıxdı. Nəzərə alsaq ki, birinci səfər idi, yığmanın tərkibində idi, uşaqlarla az bir vaxtda bir yerdə oldu. Düşünürəm ki, baş məhcid onun da oyunundan razı qaldı. Həmçinin Mahir Mədətov ikinci hissədə meydana daxil oldu. Ondan başqa Urfan Abbasov, Qəbələn digər müdafiəçisi, o da ikinci hissədə meydana daxil oldu. Və onlar üçün, deyərdim ki, yaxşı bir oyun idi. Özlərini göstərməyə çalışdılar və ümumilikdə deyərdim ki, yığmanın baş məhcisi deputantların və ümumilikdə bütün komandanın uşaqlarının göstərdiyi oyuna görə hamısından razılığını bildirdi, razı qaldı. Biz Qətər tərəfinin təhkidi ilə oyunun yayımlanmadığını bilirik. Yəni, onlar bununla belə bir izah verdilər ki, biz İran və Özbəkistan milliləri ilə oyunlar keçirtməliyik. DC 2018-in seçmə mərhələsi çərçivəsində. Onların bizim oyunumuzu görməsini istəmirik. Bu, onların baş məşqçisinin, yəni belə deyək ki, arzusuna görə bütün Azərbaycan oyunu canlı izləyə bilmədi. Bir məşqçi kimi, əgər Mahmud Qurbanov həmin matça baxıbsa, bizə maraqlı olan detallar da var ki, orada. Oyun ümumiyyətlə hansı məcrada keçirdi? Oyun, mən deyərdim ki, əvvələ toxunun bu oyunu yayımlanmaması, əlbəttə ki, düz buyurduz, Qatar yığmasının baş məhcisi, Uruguaydan olan mütəxəssis bunun əleyhinə idi ki, meydanda nə jurnalistlər, nə azərkeşlər, nə də teleyayım olmasın, heç kim olmasın, boş tribunalarda oynayaq.
və bayaq da qeyd elədiniz ki, onların Özbəkistan və İranla oyunları var. Bəlkə də ona görə elədilər ki, onlar oyunu görməsinlər. Amma tam heyətinə gəldikdə isə Qatar tam heyətdən 5 legionerlər də var idi, milliləşdirmişdilər onları. Portuqaliyalı, Braziliyalı. Portuqaliya, Braziliyalı, Cənubi Amerikada olan futbolçular da var idi, Mərakeşdən olan. Və onlar demək olar ki, bütün heyəti ilə bizdən oyuna çıxmışdılar. Biz yenə deyirəm, bizdə Premier Liqanın futbolçuları idi. Birinci hissə bərabər şəraitdə keçdi, demək olar ki. Amma ikinci hissədə uşaqlar əvəz etmələrdən sonra Araz Abdullayev, Tərlan, Mahir, Urfan futbolçu meydana daxil olandan sonra demək olar ki, oyunu ikinci hissədə oyunu daha çox biz nəzər etdilədik. Qollar vurduq. Onlar da qol vurdu. Onların da qol epizodları var idi. Hansı ki, hesabı bərabərləşdirə bilərdilər. Amma bu oyunda biz daha istəkli idik. Uşaqlar da oradan da hiss olunurdu ki, yığma üçün darıxıblar. Çox hamısı belə də 100%-lıq deyədik ki, bütün güclərini qoydular oyuna. Qeyd edeyim həm də ki, Cavid Hüseynov da qeyd eləmək istəyirəm ki, neçə müddət idi yığmada döyüldü və məlum səbəblərə görə. Onu da birinci səfər yığmaya dəvət almışdı və meydanda oldu, əsliyyətdə meydan çıxdı. O da özünü yaxşı tərəfdən görsətməyə çalışdı. Xoş təsirat oyatdı. Düz əvvəlki formasında deyil, amma ki... Başa düşüləndir. Nəzərə alsaq ki, onun xarakterini düşünür ki, gələn oyunlarda o daha çox bizə daha çox kömək edəcək. Qətərlə oyunu müəyyən tərəfdən bir mənalı yanaşmadılar, amma izahlar da artıq bəllidir ki, nəyə görə məhz Qətər və səhv eləmirəmsə, bizim səfər xərclərimiz də Qətər üzərinə götürmüşdü həmin oyunda. Qarşıdan, belə deyək də, mart ayı üçün futbola baxan, futbolu izləyən adamlar üçün hər şeydən əvvəl böyük bir bayram gəlir. Yəni, Novruzdan sonra ikinci bayram bizim millimizin, hamımızın olan millinin almanlarla qarşılaşması hansı ki, Tovq Bəhrəmov adına Respublika stadionunda keçiriləcək. Bu oyuna millimiz nə dərəcədə hazırdır indiki halda? Vallah, mən istəyirəm ki, sual vermək. Çünki Almaniya ilə müqayisə eləmək bizim hazırlığımızı biraz uyğun gəlmir. Uyğun gəlməz, yəni onlarla açıq danışsaq ki, bərabər onların özümüzü müqayisə eləsəm. Düzdür, Qatar da Almaniya yığması kimi güclü deyil ki, yollaş görüşü keçirmişdik. Amma buna baxmayaraq, düşünürəm, bizim itiriləsi heç nəyimiz yoxdur. Çünki Almaniya yığması bu oyunun, ümumiyyətlə, bu qrupun, ya olsun Dünya Çempionatının final mərhələsi, Avropa Çempionatının bütün turnirlərin favoritidir. Yəni ki, onlarla müqayisə eləmək, şansa yığmanı bir az çətin olar. Mən deyərdim ki, ən birincilərdən biridir Almaniya. Bəlkə də birincisi. Bəlkə də birincisidir. Amma biz də çalışacaq, yəni vaxta var, bir həftəmiz var. Düzdür, biz çox bir vaxt da deyil. Amma təlim məşq toplanışına sabahdan yığılırıq inşallah. Və çalışacaq, mübarizə aparaq, amma nəticə nə olacaq, onu demək çətindir. Yenə deyirəm, bizim oyunun favoriti Almaniya yığmasıdır. 26 futbolçu çağırılıb milli komandamıza. Onların aralarında, məsəl üçün, mətbuatı da yaxından izləyirik, maraqlanırıq ki, gözlənilən, umulan məsələn adlardan biri yoxdur. Tutaq ki, Rauf Əliyevin orada olmaması bir qədər qaranlıq qaldı bizə. Çünki biz Qətərlə oyunu görməmişik. Həmin oyunda da iştirak eləmişdi Rauf Əliyev. Rauf həmin oyunu iştirak elədi. Pis, yəni, səbəb, məsəl üçün, maraqlı olan səbəb. Maraqlı, bilirsiniz, bir dənə, futbolda belə bir şey var. Hər mövqəyə 2 lazım olanda ən maksimum 3 oyuncu çağırırlar. Doğrudur. Yəni ki, 7-8 müdafiəçi, 7-8 hücumcu çağırıla bilməz. Bu oyuna baş məhsi Şeydayevi, Dəniz Yılmazı və Renat Dadaşovu. Yəni, bu hücumcu sırf hücumculardır. Nəzərə alsaq, burada Ruslan Qurbanov, Ağabala Ramazanov da hücumcu kimi, amma onlar cinahdan da oynayır. Amma nominal format bu üç futbolçudur və düşünürəm ki, bu futbolçular olduğuna görə
Rauf qıraqda qalıb. Amma Raufun belə deyək də həm yığmanın da baş məşqçisi oyundan razıdır. Yəni yaxşı tanıyır, amma bu Almaniya ilə oyuna bu futbolçulara etimad göstərdi və bu futbolçular çağırdı. Digər tərəfdən daha öncələr də vardı. Yəni bu məsələ də çox müzakirə olunan məsələlərdən biri idi. Robert Prasineskinin Nizami Hacıyev haqqında dedikləri ki, Nizami Hacıyev sırf mənim futbol fəlsəfəmə uyğun olmadığı üçün milliyə çağırılmır. Və bir yerdə çalışırsınız siz hər halda. Onun danışığından, münasibətindən, ümumiyyətlə dediklərindən belə bir qənaətə gəlmək olarmı ki, yəni Nizami üçün nə qədər ki, Prasineska Azərbaycan yamasının baş məşqçisidir, milli dəftəri qapanıb? Yox, mən elə deməzdim. Çünki Nizami yaxşı futbolçudur. Hı-hı. Yəni onun baş məşqçinin özü də biz oyunçuları müzakirə eləyəndə, danışanda ki, hər turdan sonra biz yığışıb söhbət eləyəndə futbolçu barəsində o da onu bildirir. Amma bayaq mən yenə qeyd elədim ki, hər mövqeyə 2-3 2 oyuncu çağırılır, maksimum 3 oyuncu. Nizaminin bugün yığmada olmamağı o demək deyil ki, o yığmada ümumiyyətlə qapının üzünə bağlıdır. Nizami belə deyək də həvəsinə düşməməlidir. Futbolu belə deyək də birinci professional futbolçu sayılır və o oyununu davam etdirməlidir. Burada həvəsdən düşmək, yəni nəsə bir polemika, nəsə bir söz atmaq düzgün deyil ümumiyyətlə. Bugünkü gün baş məşqçi bununla bağlı belə deyək də öz qərarını verib və mən nəsə bir deməyə ehtiyac da duymuram, çünki yığmanın baş məşqçisi Nizami ilə bağlı öz sözünü deyib, yekun sözünü. Yəni orada yekun söz deyən Prasineskidirsə, istənilən halda onun seçimində təbii qarşılamaq lazımdır. Bu prizmadan deyirik yəqin ki. Rinat Dadaşov. Rinat Dadaşov yəqin milliyə çağırılıblarsa, onun debüt etmək şansı da çox olar və onu ən azından Azərbaycan yamasına qazandırmaq, bir dəfəlik Azərbaycan millisinin oyuncu statusunu vermək əsas şərtdir. Belədirmi? O da ola bilər, amma indidən kimin oynayıb oynamamacını demək də çətindir, kimin sonradan. Çünki oyunun gedişatı görsədəcək və baş məşqçi lazım bildiyi, ehtiyac duyduğu zamanda lazım bildiyi vaxt onu meydana hər zaman buraxa bilər. Amma indidən yenə deyirəm, nəsə qabaqcadan demək ki, kim oynayacaq ya kimsə sonradan meydana çıxacaq çətindir. Bizim üçün yəni elə bir dönəmdə ki, artıq millimizin qrupda keçirdiyi oyunlarla topladığı xallara baxanda, yəni istənilən isə Azərbaycan yığmasının oyununu görməyən bir adam da qrupdakı vəziyyəti görəndə ən azından o komandanın adının önündəki nəticəyə görə ona hörmət eləyər indiki dönəmdə. Bizim almanların da maraqlı statistikaları var. Hətta Bert Fuchs dönəmində də keçirdiyimiz son 2 oyunların birinin 6-1 hesabı, 1-6 hesabı ilə səfərdə məğlub olmuşduq. 1-3 hesabı ilə öz meydanımızda. Amma hər iki oyunda Bundesliga qol vurmağı bacarmışdıq. Və həmin dönəmdə o statistikadakı bizim üçün bir təsəlli idi ki, yəni biz ən azından almanlara qol vurmağı bacarmışıq. Belə kiçik hədəflərimiz var mı yenə qarşıdakı oyunlarda? Ən azı mən bir şey deyim sizə, biz bu Qatarla oyunda yığışanda baş məşqçi də uşaqlarla yığıncaqda bildirdi ki, biz yəni almanların adından futbolçuların belə deyək hansı top klubda oynamağından sonra qorxmamalıyıq. Özümüzə güvənimiz olmalıdır. Bizdə meydan amili də var, azarkeş amili də var. Yəni bunlardan da istifadə etməyin ən başlıcası isə almanlardan qorxmamalıyıq. Yəni deyirəm adından çəkinməməliyik. Meydana çıxdıq nəyimiz bacarırıqsa onu da 90 dəqiqə meydanda qoymalıyıq. Bakıdakı oyuna yenə qayıdıram. Həmin oyunun son dəqiqələrində şəxsən mən qürurlanmışdım həmin maça baxanda. Çünki orada belə bir episod yaranmışdı ki, artıq həmin futbolçu bizim yığmamızda deyil. O da milliləşdirilmiş futbolçularımızdan biri idi. Qəbələnin sonra şərəfini qoruyandan sonra Azərbaycan hissəsi bağlandı karyerasının. Biz hesabı bərabərləşdirmək şanslarımız da var idi orada. Onda mən ilk dəfə görürdüm ki, Almaniya millisi hassa bir yığma ilə oynayanda özündən istəyir çəkisinə, istəyir sambalına, istəyir reytinginə görə dəfələrlə aşağı bir
komandanın oyunda müəyyən bir müddət Almanya kimi komanda özünü itirmişdi, olaraq top saxlamağa çalışırdılar meydanda. Yəni biz əgər bunu o vaxt almanlara yaşatmış, onlara həyəcan vermiş bir milliyə sahibi isə niyə də olmasın? Mən sizə bir şey deyim, bizim almanlar səviyyəsində olan, məsələn, keçən qrup oyunlarında İtaliya yığmasını yadınızda Bakıda oynadı. Birinci səni biz 1-1 başa vurduq. Halbuki həmin İtaliyanlar çox ciddi yanaşdılar bizdən oyuna. Yəni həmin oyunda da futbolçularımız adlarından qorxmadı İtaliyana, düzdür. Onlara da hər iki oyunda qol da vurduq. Buffon kimi dünya ulduzuna. Düz oradakı Çellini vurmuşdu öz qapılarına. Çellini amma başıdakı oyunda qol da vura bildi, hesabı da bərabər. Birinci hissədə də heç-heçə ilə başa vurdu. Yəni mən düşünürəm ki, həmin futbolçular da bugün 26-sı Almaniyanın oyunda da futbolçular düşünürəm ki, elə bir oyunu görsədəcəklər. Çünki yenə deyirəm, yığıncaqlarda, ondan sonram ki, bizim toplanışlarda da baş məhcə bununla bağlı futbolçularla danışır. Yəni, mən də hiss eləyirəm ki, futbolçularımız da belə deyək, beynəlxalq təcrübəsi də çoxunun var və onların, yəni yenə qeyd eləmək istəyirəm ki, Almaniyanın adından, çəkisindən qorxacaqlarına inanmıram. Yəni onların da 90 dəqiqə meydanda nə varsa hamısını meydanda qoyacaqlar. Nə Almaniyanın adından, nə çəkisindən, nə sambalından qorxmamağımız ən azından... Yəni ki, biz itiriləsi bir şey yoxdur. Yəni ki, belə deyək də, bu Almaniya yığması bir qeyd elədik. Amma ki, mən əminliklə deyə bilərəm ki, bu oyunda heç də hasanlıqla düşünürəm ki, Almaniya bizdən heç də hasan oyun sərgiləməyəcək. Ən azından çətinlik yarada bilər yolu. Ən azından çətinlik yaratmağa çalışacaq, düşünürəm ki, yarada bilər. Fikir verdiksə özümüz üçün belə də, yəni öz aramızda, öz futbol ictimaiyyətimizin içində biz almanlardan qorxmadığımızı, çəkinmədiyimizi həmişə deyirik. Amma biz hər hansı nəticə haqqında danışa bilmirik. Nəticə haqqında danışmağa, mən sizə deyim, heç Braziliya Dünya Çempionatında heç öz evində Almaniyanı oynayanda heç düşünməzdik ki, 7-1 hesabı ilə məğlub olsun. Ya Almaniya, biz baxmışıq onların, məsəl üçün, Norveç yığmasına, Şimali İrlandiyana ki, hansı ki, evdə oynurdular, belə deyək də, öz qapıl ağızlarının qırağa çıxan 11-i də oradaydı, amma 2-də 3 dənə top bıraxdılar. Yəni, deməyimin məqzi odur ki, mən bugün burada nəyəsə bir proqnozdan danışsam, cəmat ciddi qəbul eləməz bunu ümumiyyətlə. Amma biz istəyimiz budur ki, yaxşı oyun mübarizə apara, yaxşı oyun görsə də, hər halda onlar üçün çətinlik yarada bilək. Əlbəttə ki, onlara bayaq da qeyd elədiniz, almanlarla oyunda 2 dəfə də qol vurmuşuq. Və qol vurmaq da istəyirik. Düzdür, bu istəkdir. Futbolçularda da bu istək var. Amma futbol elə ki, 90 dəqiqə meydanda həll olunur. Yəni, deyirəm, rəqibdən də asılıdır rəqibin. Ən yaxşısını ümid eləyə bilərik. Ən yaxşısını ümid eləyək, arzulayaq. Hələ ki, final fiti verilməyibsə, açın start da yox, final fiti. Hələ ki, hamılıqla ən yaxşısını ümid eləyək. Yəni, qabağa rəqib nə qədər də güclü olsa, nə qədər də bizim üçün ağır olsa, optimiz baxmaq lazımdır. Yəni, deyirəm, bizim itiriləsi heç nəyimiz yoxdur. Mən düşünürəm, bizim həll edici oyunlarımız qabaqdadır. Baş məhzi də bununla deyib, Şimali İrlandiyanın oyunu var qabaqda. Bizim üçün ən həll edici, bəlkə onlar, həll edici oyunlardan biri də bəlkə elə o olacaq. Amma bu oyunda, yenə deyirəm, biz uşaqlar da nə gücləri varsa düşünürəm, hamısı meydanda qoyacaqlar. Yəqin ki, hələ toplanış yoxdursa, hansı təxmini bir mübarizə aparacağımız taktiki sxem də bəlli deyil. Yox, onun baş məhzi deyir. Baş məhzi də bizdə, belə deyək də, rəqibə görə sistemi qurmur. Bizim baş məhzi yığmanın bir sistemi var, istəyir evdə oynayaq, istəyir səfərdə, istəyir rəqibindən də asılı olmayaraq. Və bir sistemlə oynayırıq. Ona görə onu düşünmürəm ki, Almaniyanın oyunda da dəyişəm. Yəni, son olaraq o mövzuya dayanaq ki, vaxtımız da çox az qalır. Bizim millidə hal-hazırda döyüş ruhu sezilirmi? Birbaşa döyüş ruhu. Məncə, mən bir söz deyim, futbolda elə oyunlar olur ki,
Heç bizdə məsələn ustanovka dedikdə oyundan qabağı yığıncaq heyəti deyəndə heç orada çox danışmağa da ehtiyac olmur. Yəni ki, rəqibin adı belə deyək də oyunçularının adı futbolçularda belə deyək bir stimul yaradır ki, belə bir futbolçulara qarşı oynasın və özünü onlarla oyunda göstərə bilsin. Yəni yaxşı tərəfdən göstərə bilsin. Düşünürəm ki, bu baxımdan bizdə problem olmayacaq. Oyuna köklənməklə bağlı. Əsas məsələlərdən biri həll olunub, qalır oynamaq. Oynamaq əsas meydana çıxıb oyun göstərir. 90 dəqiqə əlbəttə ki, mübarizə aparmaq. Təşəkkür edirəm Mahmud, gəldiyinizə görə. Sağ olun, sizə dəvət elədiyiniz. Sağollaşmaq vaxtıdır. Sağ olun, dəyərli izləyicilər. Sağlıqla qalın.